Hamısan var dostlar, gəlin öyrən kanalınızdan hamısan mühürəm bu cinslərlə birlikdə test toplusu, yəni fizikanın test toplusunu işləyəcəyik. Yəni buna qısaca Dövlət İmtahan Mərkəzi, qısaca DİM deyirlər, 2019-dur. Bunun sizə bəzi suallarını izah etməyə çalışacağım. İnşallah videonu beğenirsiniz, aşağıdan videonu beğenmeyi ve kanala abone olmağı unutmayın. İstediğiniz kadar yorum yaza bilirsiniz dostlar. Size çok teşekkür ederim. 2600 izlenme ve 45 aboneye çatmış. Hatta bir videomuz 45 like alıyor. Yani bunun için size çok çok teşekkür ederim. Düz dostlar, həmin video 9 dislike alıb, ama o dislike'lar beni asla belə aşağı salmıyor, ruhdan düşmüyor. Əksinə onu gördükçe yani deyirəm ki, deməli videolarımı daha geliştirmeliyim ki, bu dislike'ları almamalıyım da. Yani olsun 1-2 tane olsun ama 9 olmasın. Onun əvəzində məsələn 1-2 tane olsun, geride kalan 7 like olsa 52 like gəlsin. Yani yavaş yavaş YouTube'da gelişmek istedim. Bunda sizler sayesinde olacak elbette ki. İndi sizler dostlar, bir tane size bir məlumat vereyim. Bizim bu kanalımızdaki bütün videolar ders videolardır. Mən de dedim ki, belə bir karar gəlin. Bəlkə siz dərsdən yoruldunuz falan. Mən özüm yoruluram. Həqiqətən çətindir. Dərslərimiz ağırlaşır günü gündən, yəni çətin olur deyə. Dedim yalnız ders videoları yox. Həmçinin arada bir əyləncə videoları çəkeyim. Məsələn, bu videonu paylaşacağım. Hələ ki internetimizdə biraz problem var. Ona görə internetimiz olan kimi bu videonu paylaşacağım. Ondan sonra siz maraq olaraq, yəni əyləncə olaraq nə videolar istəyirsiniz, onu aşağıdan yorumlara yazın. Yəni mən də bunu bilim ki, nə videolar çəkəm. Əvvəlcə sizin fikirləriniz varsa yazmasanız belə mən öz fikirlərimdən çəkəcəm böyük ehtimal. İlk mövzunun İlk sualından başlayaq. Başlayaq. Qələbə edelim. Birinci mövzumuz nədir? Düz xəttli, bərabər sürətli və dəyişən sürətli hərəkət. Birinci sual. Cismin sürətli zaman hasili hansı fiziki cəmiyyətə uyğundur? Dostlar, burada mən biraz yaxınlaşdırmışam. Zoom eləmişəm. Qayrılıb bura görsəm nə fərqi var? Bizim sürətimiz nədir? Yazım da burada. Sürət. Sürətimiz bizim V'dir. Yəni düz xəttə yazmaya bilərəm. Zaman. T'dir. Yol. Yəni istəsəz biz də bunu qeyd edə bilərsiniz. S-dir. Mən gəlin sizə bunun hamısını yazım. S, siz də elə özünüz de deyə bilərsiniz. Bəlkə də yerdən S bərabərdir V-t. Yəni bu sürət deyə bilərsiniz özünüz. Mənə gözləmədən. T bərabərdir S bölünsün. Estağfurullah V. Səhv yazdım, üzürlü sayın. Yapmanızı bilirim. Yəni dostlar bu V-dir. Mən səhv yazdım. V-də bərabərdir S bölünsün T-yə. Yəni bu bizim düsturlarımızdır. Bu bizə deyir ki, sürətin zaman əhatəsi, yəni S bərabərdir VT. Bu da bizə, yəni S-i verir, S-i nəyə bərabərdir yola. İndi bir dənə qayıdaq. Testimizə qayıdaq. Burada gördüyünüz kimi C variantı yox. Cismin digər cisimlərinə nəzərən zaman keçdikcə vəziyyətinin dəyişməsi necə adlanır? Mexaniki hərəkət, yəni bir cisim digərinə nəzərən zaman keçdikcə mexaniki onun elə bir vəziyyətin dəyişməsi, yəni tərpənməsi belə desək, ilor dilində mexaniki hərəkət adlanır. Bərabər sürətli hərəkət edən cismin getdiyi yolun zamandan asılı qrafik verilmişdir. Cismin sürətini hesaplayın. Bu bizə S verir və T-ni verir. Bizdən V-ni soruşur. V bərabərdir S böləkdir. Burada S-imiz neçədir dostlar? 20. Burada da T-imiz də 4'dür. 20'nin 4'ə böl. Bərabər sürətli olduğu üçün bütün sürətlər bərabər olmalıdır. 20'nin 4'ə böləndə 5 eləyir. 12'ə böləndə 5 eləyir. Bu 30, bura 6 olsa 36'ya böləndə 5 eləyir. Ona görə cavabımız eləyir. Y variantı 5. Yəni sürətimiz 5 metr bölək saniyədir. Bərabər sürətli hərəkət edən cismin sürətinin zamandan asılı qrafiki verilmişdir. Cismin 20 saniyədə getdiyi yolu hesablayın. Gördüyünüz kimi dostlar, baxın.
Burada metr bölə saniyə, burada da indi biz yol tapmaq üçün V-ni T-yə vurmalıyıq da. 20-ni də 40-a vuran deyilir 800. Bu metr olduğu üçün 800 metr, bu deyilir 0,8 kilometr. Yəni cavabımız yəni asandır. Bərabər sürətli hərəkətdə yolun zamandan asılı qrafiki hansıdır? Yəni yol zamandan necə asılı? Yol artdıqca zaman da artır. Məsələn, bir cisim bir yol 1 kilometr yolu 1 saatə gedirsə, 2 kilometr yolu 2 saatə gedəcəkdir. Yəni yol artdıqca zaman da artır da. Ona görə düz mütənasib olduğu üçün belə işarə olacaqdır. Yəni cavabımız olacaq C variantı. İndi keçək bu biri çalışmaya. Bərabər sürətli hərəkətdə sürətin zamandan asılı qrafiki hansıdır? Sürətin zamanda, yəni sürətin zamandan heç bir asılığı yoxdur. Sürət zamandan asılı deyil. Ona görə asılı deyil qrafik olan B variantı olacaqdır. Sürətin zamandan asılı qrafikinə görə 2 saniyədə cisimin getdiyi yolu hesablayın. 2 saniyədə dostlar, baxın. Bu 1 saniyədə də 10 gedir. 2 saniyədə 20 gedir. 3-cü saniyədə 30 gedir. Bir dəqiqə. Bu 2 saniyədə getdiyi yol. Getdiyi yol məsafədən bu T-ni verib, V-ni verib də həm. Biz bunu vurub 7 yolu hesablaya bilərik. Ona görə bu 10 deyil. Ruşkanın üzrünü göstərim. Hə. Bu 10 deyil. Bu da 2 saniyədə. Bu saniyə sözü 2 saniyədə. Biz də bunu buna vurub. Yəni onu 20-yə vurub. Cavabı onu 2-yə vurub. Cavabı 20 tapa bilərik. Yəni cavabımız burada 20 metrdir. Dostlar, mən bu dəfə ilk 10 sualı izah edəcəm. Əgər videonu bəyənsəniz, yəni bu videonu çox bəyənsəz, digər 10-10-15 yəni belə izah edə bilərəm. Yolun zamandan asılı qrafikinə görə avtomobilin sürətini hesablayın. Burada bizə verilir yolu və zamanı. Biz də burada yolu zamana böləşik, yolu zamana böləşik. Burada 12-yə böləndə 5, 5-i 1-ə böləndə 5. Yəni bütün cavablarda 5 alınır. 20-ni 4-ə böləndə 5, 30-u 6-ya böləndə, yəni 30 və 6, sonra 48 və s. yəni belə getsə, yəni cavabınız anlaşaq 5 metr bölə saniyə. Dostlar, kimdə bu kitabdan varsa, əgər mən yoxlamamışam, arxaya mən qətiyyən baxmıram. Yəni var cavablar bilirəm, amma baxmıram. Kim istəsə, yəni mən deyiklərimi də həm qulaq asın, həm də bir vəqiq qeyd edin. Arxadan yoxlaya bilərsiniz. Səhvim varsa xahiş edirəm yorumlara yazın. Çünki mən qətiyyən arxaya baxmıram. Onda siz mənə kömək etmiş olarsınız. Sürətin zamandan asılı qrafikinə görə 3 saniyədə cismin getdiyi yolu hesablayın. Yenə VNT-yə vuraşıq. 3 saniyə deyəndə 30 olur da cavab B variantı. Sürətin zamandan asılı qrafikinə əsasən müşahidəyə başlayandan 5 saniyə sonra cismin sürətini tapın. Bu biraz başqa cür sualdır. İndi mən sizə deyim. Bunun 5 bu gördüyünüz kimi sürəti 5-dir. Baxın V-si 5-dir. Elə bu 1-ci saniyədə də 5 olur. 2-ci saniyədə də sürət 5-dir. 3-də də 5-dir, 4-də də 5-dir. Neçədə olursa bax belə düp belə öz gedəcəkdir. Yəni bu yalnız axıra kimi gedəcək və 5 olacaq. Ona görə bunun sürəti istənilən saniyədə olacaq. D variantı olan 5. İnşallah videonu bəyəndiniz dostlar. Əgər belə videoların gəlməsini istəyirsinizsə, həm yorumları yazın. Dostlar, bu həm də çox yaxşı kitabdır. Sizə tövsiyə edirəm. Qiymətini göstərmişəm də. Yəni göstərmişəm. Çox qəşəng kitabdır, istəsə siz də ala bilərsiniz. Əgər videonu bəyəndinizsə, aşağıdan video like atmağı, yəni like etməyi, bəyənməyi, fərqi yoxdur, necə istəyirsiniz edin. Əziyyətimə, yəni bu çəkdiyim əziyyət, çünki həqiqətən həm kameranı hazırla, həm tripodu yerləşdir, mikrofonla danış, kameraya nəzarət elə, yəni çətin işdir, yəni özünüz eləsəz bilərsiniz. Yəni bu əziyyətin yeri olmamaq üçün aşağıdan videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. İstədiyiniz qədər yorum yaza bilərsiniz. Sağ olun, salamat qalın.